Mərkəzi Avropada yerləşən Avstriya Respublikası 9 dövlətdən ibarət dənizə çıxışı olmayan ölkədir. Alman dili ölkənin rəsmi dili olsa da bir çox Avstriyalı qeyri-rəsmi olaraq müxtəlif Bavariya ləhcələrində danışır. Avstriyanın böyük şəhərlərinə Viyana, Graz, Linz, Salzburg və Innsbruck daxildir. Avstriyanın paytaxtı Viyana, əhali baxımından Avropa İttifaqının 10-cu şəhəri, sahəcə 9 əyalətindən ən kiçiyidir. Şəhər London, New York və Paris'dən sonra 2 milyon əhalisi ilə dünyanın ən böyüyü 4-cü şəhəri olsa da, 1-ci Dünya müharibəsindən sonra əhalisinin 4-də 1-ini itirmişdi. Viyana Birləşmiş Millətlər Təşkilatının 4 rəsmi mərkəz nümayəndəliyindən birinə malikdir. Şəhərin simvolu sayılan Stefan kilsəsi Viyananın mərkəzində yerləşir. Hələ də Habsburg xanədanının izlərini daşıyan köhnə şəhər mərkəzi və Schönbrunn sarayı UNESCO tərəfindən Dünya Mədəniyyət Mirası olaraq qəbul edilmişdi. Viyanada Beethoven, Haydn, Schubert və Brahms kimi sənətkarlar yaşayıb yaradıblar. Ata Strauss bu şəhəri vals rəqsinin mərkəzinə, Max Reinhardt isə teatr incəsənəti mərkəzinə çevirib. Avstriyanı bütün dünyada məşhurlaşdıran isə onun Viyana Filarmoniyası və Viyana Dövlət Operası kimi mədəniyyət mərkəzləridir. Burada Gustav Miller və Richard Strauss kimi böyük dirijorlar fəaliyyət göstərib. Bir çoxlarının dünyaca məşhur musiqiçi Mozartın doğulduğu yer olaraq tanıdığı Salzburg şəhəri. Alp mənzərəsi ilə klasik memarlığın bənzərsiz vəhdətini özündə əks etdirən Duz qalası mənasını verən şəhər digər turizm bölgələrindən ecazkarlığına görə fərqlənir. Bu şəhərdə musiqi evi, Mozart muzeyi, görkəmli musiqiçilərin abidələri yerləşir. Musiqi ilə bağlı olan Salzburg klasik musiqi heyranlarının şəhəri hesab edilir. 19-cu əsrdə burada qeyri-müntəzəm fasilələrlə musiqi festivalları keçirilirdi. Salzburg adını şəhər ətrafındakı duz mədənlərinə görə almışdı. Keçmişdə bura duz hasilatı hesabına yaşayırdı. Alman dilində Salzburg qala deməkdir. Köhnə şəhərin mərkəzində 16-19-cu əsrlərə aid Avropa rəsm qaleriyası və böyük barokko fəvvarəsi yerləşir. Şəhər 1945-1956-cı illərdə Amerika Birləşmiş Ştatları hərbi qüvvələrinin qərargahı olub və nisbətən az ziyan görüb. Bugün Salzburg Avstriyanın şimal-qərb qapısıdır. Maxlin beynəlxalq hava limanı ilə mühüm yol və dəmir yolu qovuşağıdır. O, Avstriyanın əsas turizm kurortlarından biridir və beynəlxalq konfrans mərkəzidir. Torpaq səthinin yarısı təsərrüfat, təxminən 3-də 1-i isə meşə sahələrindən ibarətdir. Taxta, ağac məmulatları və kağız Salzburg ixracının əsas hissəsini təşkil edir. Qış idman növləri də daxil olmaqla turizm ticarəti buranın əsas gəlir mənbəyidir. Salzburgu universitet şəhəri də hesab etmək olar. Salzburgun 40 kilometr cənubunda böyük buz mağaraları yerləşir. Haçkogl dağında yerləşən uzunluğu 42 kilometr olan Eisriesenwald mağarası dünyanın ən uzun buz mağarası kimi tanınır. Hər il 200 min adam tərəfindən ziyarət edilən mağara yayın isti günlərində belə maksimum 0 dərəcə olur.
Haus der Natur Muzeyi də buranın diqqət çəkən yerlərindəndir. 1924-cü ildə qurulan təbii muzey həyatı özündə əks etdirir. Muzey həftənin 7 günü saat 9-dan 5-ə kimi ziyarətçilərin üzünə açıqdır. ildə Mozartın dünyaya gəldiyi ev hazırda muzey kimi fəaliyyət göstərir. Girişi ödənişsiz olan binada dahi bəstəkarın ailəsinə aid müxtəlif fotoşəkillər, əşyalar sərgilənir. Muzeydə klassik musiqinin banisi olan Mozartın əsərləri səslənir. Köhnə tikililəri, dar yolları, örtülü küçələri şəhərin qədim tarixindən xəbər verir. Avropanın ən qədim restoranı da burada dağın yamacında tikilib və 803-cü ildə açılış olub.